Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Azərbaycanın tanınmış reperi Hüseyn Dəryanın vəfatından illər keçsə də, insanlar tərəfindən sevilməsi və tez-tez yad edilməsi maraq doğurur. Yeniyetmə çağlarından rep yazmağa və bədahətən söyləməyə başlayan Hüseyn Dərya Azərbaycanda rep sənətinə ikinci həyat verən şəxs olub. İlk dəfə muğamla repi sintez edən, qısa zamanda məşhurlaşan Hüseyn Dərya çətin bir yol qət edərək repi insanlara sevdirməyi bacarıb. İlk dəfə Spacı kanalında oxuyan Dəryə 1 saat ərzində məşhurlaşdı. Ondan sonra ulduz həyatı başladı. Bəlkə də elə bir günün ərzində tanınması ona ən böyük zərbəni vurdu deyilənə görə, Hüseynin cəsədini avtomobilə yerləşdirəndə onun xırıltılı səsi eşidilib. Bu iddianı həmin an çəkiliş aparan media nümayəndəsi Fəxrəddin Sadıqzadə irəli sürüb. Maraqlıdır ki, bu səsi yalnız o deyil, Hüseynin həyat yoldaşı Sona İbadova da eşidib.